Yanvarın 18-də Kabildə Talibanın hücumları paytaxta qarşılıq yaradaraq bu həftə London konfransının əhəmiyyətini daha qabarıq göstərir. Əfqanistan prezidenti Həmid Karzay, Birləşmiş Ştatlar və müttəfiq ölkələrin nümayəndələrinin iştirak etdiyi konfransda ölkədə hərbi təhlükəsizlik və iqtisadi sabitliyin qurulması sahələrində qlobal öhdəliklərin gücləndirilməsi nəzərdə tutulur. Dövlət katibi Hillary Clinton və prezident Barack Obama'nın Əfqanistan və Pakistan üzrə xüsusi nümayəndəsi Richard Holbrooke da konfransa qatılıblar. Richard Holbrooke bu yaxınlarda regiona səfər edib. Prezidentin dekabrın 1-i əskərlərin sayının artırılması qərarından sonra dünyanın bir yerə toplaşmasının vaxtı gəlib çatıb. Holbrooke'un Kongresin komitəsi qarşısında verdiyi ifadələr Dövlət Departamentinin Obama administrasiyasının Əfqanistan və Pakistanda mülki sahədə işləri təsvir edən sənədlə səsləşir. Britaniyanın Xarici İşlər Naziri David Miliband deyib ki, təhlükəsizliyin təmin olunmasının Əfqanlara keçidi olduqca mühümdür. Konfransın əsas məramı burada iştirak edən 70-ə yaxın ölkənin naziri, ümid edirəm ki, ictimaiyyət arasında anlayışın nail olmaq və Əfqanistanın gələcəyi ilə bağlı planların aydınlaşdırılmasıdır. ABŞ qanunvericiləri Əfqanistanda korrupsiya ilə bağlı narahatlıqlarını bildirirlər. Bu, ABŞ, Britaniya və digər ölkələrin Prezident Karzayın həll etməsini istədiyi bir məsələdir. Xarici Əlaqələr Komitəsinin sədri John Kerry. BMT-nin apardığı yeni rəy sorğusuna əsasən, hər iki Əfqandan biri keçən il rəsmi şəxsə rüşvət verib. Rüşvət gündəlik həyatın bir hissəsinə çevrilib və bu dayandırılmalıdır. Britaniya Xarici İşlər Naziri Miliband bununla razılaşır. Bunu qəbul etmək vacibdir ki, Əfqanistan hökuməti təkcə üsyançıların daha yaxşı silahlanmasına imkan verməmək deyil, həm də onlar tərəfindən idarəyə yol verməli deyil. Korrupsiyaya baxmayaraq, səfir Holbrooke Kabildə vəziyyətə nikbin qiymət verir. I don't want to promise you that corruption will disappear tomorrow. It won't. Mən söz verə bilmərəm ki, korrupsiya sabah yox olacaq və bu baş verməyəcək. Prezident Karzai problemi özü həll edə bilməyəcək. Mən söz vermirəm ki, yenidən inteqrasiya prosesi ilə birdən-birə minlər insan döyüş meydanlarına çəkiləcək. Siz onu deyə bilərəm ki, mən Kabildə vəziyyəti bu vəzifəyə başladığım bir il ərzində olduğundan indi daha yaxşı qiymətləndirirəm və bizə çox ağır bir vəziyyət miras qalmışdı. Komitənin nüfuzlu respublikaçı üzvü Richard Lugar deyib ki, İllərdir bir-birinə uyğunlaşdırılmayıb, koordinasiya edilməyən inkişaf səylərindən sonra London konfransında bir nəticə əldə edilməlidir. London konfransı Prezident Karzai üçün istatların həyata keçirilməsində öz məsuliyyətini başa düşədikcə, beynəlxalq tərəfdaşlıq səylərinin yaxşılaşdırılmasında çox mühüm bir imkandır. O, milli inkişafa nail olmaq üçün öz hökumətində qeyri-bərabər nüfuz dairələrinin konsolidasiyası üçün yollar tapmalıdır. In the pursuit of national development. Bu həftə başlayan London konfransında Əfqanistanın hazırda hökumət əleyhinə döyüşən Taliban yaraqlarının inteqrasiyası prosesi üçün maliyyənin müəyyənləşdirilməsi, habelə ABŞ, Britaniya və onların müttəfiqlərinin Əfqanistan üçün yeni planları müzakirə edilmişdir. Vaşinqtondan Dilşad Əliyarlı, Amerikanın səsi.